Dolça hava ünsürlərinin sonuncusudur. Bu nə deməkdir? Hava ünsürləri münasibət, iletişim, əlaqə qurmaq bu tip işin insandırlar. İkincisi, bunlar sevgini soyuq göstərərlər. Yəni təsəvvür olunmaz dərəcədə deyə bilərsən soyuq insan əslində içəridən çox elə deyil, amma soyuq münasibət bəsləyə bilirlər. Texnologiya üçün bunların ölürlər. Rəsmən ölürlər. Evlərinə, falanlarına keçir, hər şey texnologiyada onlarda. Səbəbi də ki, səbəbin qalsın gələn dəfəyə. Çünki o mövzuda geniş danışacağam. Üzümüzə gələn 100 illik həmin Neptunun dönəminə girib. Neptun texnologiya dönəmidir. Bu yüzdən üzümüzə gələn ilk 20 ildə təsəvvür olmaz dərəcədə texnologiya günü bu gündən inkişaf edəcək və dəyişəcək.